Hazırda Həsən bəy Zərdabi küçəsindəyik. O Həsən bəy Zərdabi ki, bugün, yəni mətbuat günü onun adı ilə bağlıdır. Bəs görəsən şəhər sakinləri onun kimliyi ilə bağlı məlumata sahibdirlərmi? Həsən bəy Zərdabi yaxşı bir insan olubdur. Şairdir. Hansı şeirlərini bilirsiniz? Valla yaralı yara. 40 il bundan qabaq qutarmışam məktəb. Xeyriyyət olub. Kimlərə xeyir edir? Azərbaycanın daha şəxsiyyətlərindən biridir. Yəni kimdir? Tanınmış biri də, yəni şəxsiyyət. Nə mola? Yəni şair olar da. Elə belə. Yəni bilmirəm ola səki. Mən bilən yazıçı olmalıdır o. Həm də ki əkinci qəzetinin yaradıcısı olub da. Ədəbiyyatçı olub da. Həsən bəy Zərdabi əkinci qəzetinin redaktoru olub. Eşitmişəm bunun haqqında. Amma üzr istəyirəm. Heç yəni məlumatınız yoxdur bununla? Seyid Həsən Zərdabi. Eşitmişəm məlumat yox. Yox, həyatdan. Bizim mütəfəkkirdir də bəyəm. Kimdir? Ədəbiyyatçı, nə bilim, tənqidçi, filosof, nə bilim, hər şey. Şairdir. Mühəndis deyil o. Valla mühəndis deyil. Bilmirsiniz. Yox. Dramaturq. Problemdə elə sıxıb öz adımı yadından çıxarmışam. Yalan deyərəm. Heç eşitməmiz. Eşitmişəm, amma biografiyası haqqında az deyərəm. Həsən bəy Zərdabi yox. Bizim əkinci qəzeti də, hə? İşim o qədər yoğundur ki, əkinci qəzetinin də Əsnavatili, necə deyilə, bir yaradıcısı. Bir pedagogdur, tanıdığım qədəri ilə, belə deyərdim yəni mən. 19-cu əsrdə yaşamışım. Bilmirəm. Sən bəy Zərdabi. Deyəsən, sən bəy Zərdabi. Yadına çıxı. Əkinci qəzetinin yaradıcısıdır.